Qarabağla bağlı verdiyimiz xəbərlərə görə ermənilər kanalımızı şikayət edir. Sizlərdən videonu bəyənib kanalımıza abunə olmağı xahiş edirik. Siyavuş Novruzov məhkəmə qərarı olmadan Silahlı Qüvvələrin Baş Qərargahının sabiq rəisi Nəcməddin Sadıqovla bağlı ittihamlar barədə heç bir söz deyə bilməyəcəyini qeyd edib. Onun haqqında məhkəmə hökmü olmasa, heç birimiz söz deyə bilmərik ki, rüşvət xordu, korrupsionirdi, agentdi, xaindi. Axı mən hardan bilim, mən deyə bilmərəm. Üç adam çağırın, gəlsinlər, cavab versinlər ki, harda görmüsən onun xainliyini, cavab verə bilməyəcək. Ermənistan müharibənin şokundan çıxmaq, Azərbaycan isə hərbi yolla nail olduqlarını siyasi müstəvidə də davam etdirmək istəyi ilə yaşayır. Bir qayda olaraq, müharibədən sonra qələbə qazanan tərəf şərtləri diktə etməyə başlayır. Bunun qarşısını almaq üçün məğlub tərəf heç olmasa, müvafiq subyektlərə və müxtəlif resurslara malik olmalıdır. Bu resurslar isə Ermənistanda yoxdur. Axıraz xəbər verir ki, bu barədə erməni nəşqinə müsahibəsində Qafqaz İnstitutunun direktoru erməni politoloq Aleksandr İskəndəryan bildirib. Ləğv olunmuş Milli Təhlükəsizlik Nazirliyinin Baş İstintaq İdarəsinin rəisi Mövlam Şıxəliyevin və Hərbi Əks Kəşfiyyat Baş İdarəsinin rəisi Nizami Şirinovun həbs edilməsi rezonans yaradıb. Bəzi təhlilçilər hesab edirlər ki, bu həbslər Eldar Mahmudov da daxil olmaqla bir çox səsküylü həbslərə səbəb ola bilər. Sabiq Baş Prokuror Eldar Həsənovun ardınca keçmiş korpus komandiri Rövşən Əkbərovun 20 ildən sonra cinayət məsuliyyətinə cəlb edilməsi, keçmiş Baş Qərargah rəisinin Nəcməddin Sadıqovun şəbəkəsinə ciddi zərbə vurulduqdan sonra MT-nin açar fiqurlarının götürülməsi diqqət çəkir. Bu həbslərin Azərbaycanda xarici kəşfiyyata işləyən, Moskvadan təlimat alan şəbəkənin ifşasına səbəb ola biləcəyi ehtimal edilir. İki keçmiş MT-nin generalının baş tutan həbsi uzun müddətdir. Müzakirə etdiyimiz işgəncələr kontekstində son dərəcə əhəmiyyətlidir. Onlardan biri Mövlam Şıxəliyev Baş İstintaq İdarəsinin və digər Nizami Şirinov isə Hərbi Əks Kəşfiyyat Baş İdarəsinin rəisi olub. Şıxəliyevin İstintaq İdarəsinin rəisi olduğu dövrdə MT-nin İstintaq təcridxanasında işgəncələrin kütləvi tətbiqi və onların nəticəsində azı 5 nəfərin öldüyü haqda 2016-cı ildən başlayaraq dəfələrlə yazmışdım. Müsahibələrimdə bildirmişdim. Keçmiş MT-nin zabiti kimi bu orqanın işgəncə səviyyəsinə inməsi mənim üçün çox ağır idi. Azpolitika info xəbər verir ki, bunu xüsusi xidmət orqanlarının keçmiş zabiti politoloq Ərəstun Uruclu bildirib. Onun sözlərinə görə keçmiş nazir Eldar Mahmudovun cəzasız qalması Şıxəliyevin toxunulmazlığını təmin edib. Amma belə görünür ki, cinayətkarların immuniteti artıq tükəndi. Bu isə istənilən halda müsbət dinamikada və inanaq ki, davam edəcək. Ümid edirəm və inanıram ki, dünən həbs olunan generalların istintaqı həbslərin və ifşaların davamına yol açacaq. Azərbaycan ordusuna qarşı törədilmiş silsilə cinayətlər təkcə kriminal çətənin deyil, həm də onun arxasında dayanan xarici xüsusi xidmət orqanlarının fəaliyyətinin nəticəsidir. Elə buna görə də düşmən öz cəsus şəbəkəsini qorumaq üçün əlindən gələni edəcək. Onun Azərbaycanda qurduğu cəsus şəbəkəsi isə nəhəng infrastruktura malikdir. Bu infrastruktura təkcə silahlı qüvvələrin hüquq mühafizə orqanları da deyil, həm də digər dövlət və hakimiyyət orqanlarında, media və vətəndaş cəmiyyəti institutlarında yerləşdirilmiş minlərlə agent daxildir. Həbslər və ifşalar axarına düşən kimi bütün bu nəhəng ordu hərəkətə keçəcək və həmin həbsləri həyata keçirən müvafiq dövlət orqanlarına hədəfə alacaqlar. Ərəstun Oruclu daha sonra qeyd edib ki, həm vətəndaşlarımızın dövlətə inamı, həm də dövlət-vətəndaş münasibətlərinin sağlam məcraya düşməsi son dərəcə vacibdir. Bu da öz növbəsində başı bəlalı ölkəmizin gələcəyi inkişafı və sadəcə mövcudluğu üçün son dərəcə önəmlidir deyə politoloq vurğulayıb. Xüsusi xidmət orqanlarının keçmiş zabiti, təhlükəsizlik məsələləri üzrə ekspert İlham İsmayıl hesab edib ki, ölkədə cinayət əməlləri bilinən şəxslərin bəzən zamanında həbs edilməməsinin, amma bu cür ifşa edici materialların ehtiyat variantı olaraq saxlanılması zəruri hal yaranarsa istifadə olunması yenilik deyil. General Rövşən Əkbərovun həbsi kimi ona görə də ləğv olunmuş MT-nin generallarının aqibətinin perspektivdə onların keçmiş şefini də gözləməsi tamamilə mümkündür. Keçmiş MT-nin İstintaq Baş İdarəsi rəisinin və Hərbi Əks Kəşfiyyat İdarəsi rəisinin həbsi bu perspektivin zaman kəsimini yaxın bilər. Bu vəzifələrin sahibləri istintaq üçün yeri gələrsə açar fiqurlar ola bilər. İlham İsmayıl hesab edir ki, Eldar Mahmudovun həbsxanaya göndəriləcəyi ehtimalı çoxdan var, amma onun reallaşmasının tezliklə olacağını söyləmək çətindir. Çünki bu cür məsələlər adətən iradi qərarlarla həll olunur və hüquqi əsas ehtiyat variant kimi həmişə əl altında saxlanılır. Hüquqi əsaslar kifayət qədər də. Ekspert bu həbslərin Rövşən Əkbərov və Nəcməddin Sadıqovun ordu daxilindəki təxribatçı əməllərinin ifşasının nəticəsi ola biləcək.
biləcəyi barədə ehtimalları belə dəyərləndirib. Nəzərə alsaq ki, həbs olunanlardan biri MT-nin hərbi əks kəşfiyyat idarəsinin rəisi olub, mümkündür. Ordu daxilində neqativ halların aşkar edilməsindən tutmuş, cinayət əməllərinin zamanında aşkar edilməsi, uyğun tədbirlər görülməsi, hərbi əks kəşfiyyat idarəsinin vəzifəsidir. Orduda isə bu işlərin aparılmamasının nəticəsi olaraq cinayət tərkibli əməllərin baş verdiyi sonqalar üzə çıxdı. Ona görə də əgər hər tərəfli istintak işi aparılarsa, cəmiyyət yalnız dediyiniz adamların deyil, başqalarının da əməllərinin ifşasına şahid ola bilər. Vətən müharibəsi dövründə ermənilərin Azərbaycana qarşı Rusiya istehsalı olan İskəndər M raketinin istifadə etməsi son günlər ictimaiyyətdə geniş müzakirəyə yol açıb. İxracı qadağan edilən silahlar siyahısında olan bu raketin Ermənistana hansı yollarla gedib çıxması nəinki Azərbaycanı, hətta dünya kütləvi informasiya vasitələrini də olduqca maraqlandırır. Çünki hələ 2016-cı il aprel döyüşləri başa çatdıqdan sonra 280 kilometrlik uçuş məsafəsinə sahib olan İskəndər raketlərinin ermənilər tərəfindən nümayiş etdirilməsi böyük səs-küyə səbəb olmuşdu. Rusiya Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi İqor Kanaşenkovun bir müddət əvvəl Qarabağda İskəndər raketlərinin tətbiq olunmasını qəti inkar etməsinə baxmayaraq, 2-ci Qarabağ müharibəsində Ermənistanın 500 kilometrlik uçuş məsafəsinə malik İskəndərlə Şuşanı vurması faktı ortaya çıxıb. Bu, haqlı olaraq Azərbaycan cəmiyyətində böyük narazılıqlara yol açıb. Bir qrup azərbaycanlı jurnalist İskəndər M-lə bağlı rəsmi şəkildə Rusiyanın Azərbaycandakı səfirliyinə müraciət edib, rəsmi Moskvadan izahat tələb olunub. Lakin Rusiya tərəfi indiyə qədər nə rəsmi mövqe ortaya qoyub, nə də təhqiqatın başlamasını elan edib. Məsələni Yeni Sabahda şərh edən hərbi ekspert Ədalət Verdiyev Rusiyanın susqunluğunun Azərbaycanı qane etmədiyini vurğulayıb. Bu raketlərin necə Ermənistana gedib çatması hamımız üçün maraqlıdır. Bunu aydınlaşdırmaq üçün çox qısa bir prosedur var. Azərbaycanla əməkdaşlıq etmək, raketin istehsal seriya və partiya nömrəsini götürməklə Rusiyadakı bu raketləri istehsal edən şirkətdən həmin nömrəli raketlərin kimə verildiyini aydınlaşdırmaq mümkündür. Onun verildiyi Rusiya hərbi hissəsini tapdıqdan sonra isə həmin hərbi hissədən bu raketlərin mövcudluğunu yoxlamaq lazımdır. Əgər raketlər yerində deyilsə, o zaman bu hansı yollarla Ermənistana verildiyi bəlli olacaq. Bunu söyləmək deyil, prosesləri yerinə yetirmək üçün arzulamaq lazımdır. İstək olduğu halda məsələni aydınlaşdırmaq ən uzun vədədə bir neçə günün işidir. Ekspert Rusiyanın iddialara aydınlıq gətirməmə səbəblərini də diqqətə çatdırıb. Birinci səbəb bu silahın uğursuzluğu ilə bağlıdır. Rusiya özünün dünyaya çəkindirmə silahı kimi təqdim etdiyi bir silahın belə uğursuz olmasını qəbul etmək istəmir. İkincisi, Rusiya və Ermənistan bu silah təchizatını bütün beynəlxalq konvensiyalara zidd həyata keçirib. Nə BMT-nin silahlara dair reyestrində qeyd olunub, nə beynəlxalq təşkilatlara bu barədə məlumat verilməyib. Məlumatı həm Ermənistan, həm də Rusiya verməli idi. Çünki idxal və ixrac edən ölkə bu təşkilatlara hər il hansı silahların kimə və nə qədər satılması barədə məlumat verir. Belə bir informasiya isə hazırda yoxdur. Yəni onlar həm qadağan olunmuş silahı ötürməklə beynəlxalq konvensiyanı pozublar, həm də məlumat verməməklə beynəlxalq ictimaiyyəti aldadıblar. Bundan əlavə dünyanı qorxuda saxlayan bir silahın uğursuz olduğu da ortaya çıxıb. Bunu etiraf etmək o qədər də asan iş deyil, amma etməlidirlər. Bu dünyada silah bazarına titrədəcək silahlara nəzarət mexanizmlərini daha işlək bir vəziyyətə gətirilməsini tələb edəcək. ABŞ-ın Türkiyəyə S-400-lərdən dolayı təzyiqləri heç bir nəticə verməyəcək. Axaraz xəbər verir ki, bu sözləri Rusiyalı hərbi ekspert İqor Karaçenko deyib. ABŞ-ın Türkiyəyə təzyiqləri dalana dirənib. Çünki Türkiyə güclü dövlət başçısına sahib müstəqil ölkədir. Rəcəb Tayyip Erdoğan heç kimə onunla güc dili ilə danışmasına icazə verməz. Ona görə ki, bu Türkiyəni alçaltmaq cəhdidir. Beynəlxalq aləmdə qəbul edilməzdir. Türkiyə hərbi potensialına görə NATO-nun ikinci ən güclü ölkəsidir. ABŞ-dan sonra müharibəyə ən hazırlıqlı dövlətdir, deyə Karaçenko bildirib. Ekspert əlavə edib ki, hazırda Ankara S-400-lərin ikinci mərhələsinin satın almaq üçün Rusiya ilə danışıqlar aparır. ABŞ-ın bu danışıqları pozmaq cəhdləri şübhəsiz ki, uğursuzluğa düçar olacaq. Aprelin 8-də gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən Yeni Sabahıza verilən məlumata görə, aprelin 8-də Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Cənub-qərb küləyi əsəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 10-12,
gündüz 18-23 Bakıda, gecə 10-12, gündüz 20-22 dərəcə isti olacaq. Atmosfer təzyiqi 757 mm civə sütunu, nisbi rütubət gecə 70-80, gündüz 50-55% təşkil edəcək. Aprelin 8-də Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Qərb küləyi əsəcək. Havanın temperaturu gecə 7-12, gündüz 24-29, dağlarda gecə 5-10, gündüz 13-18, bəzi yerlərdə 20-23 dərəcə isti olacaq. Aprelin 8-də Abşeron yarımadasında meteoroloji amillərin mülayim tərəddüdü gözlənilir ki, bu da bəzi meteo həssas insanlar üçün əsasən əlverişlidir.